Azərbaycan şəxsiyyətinə salam. Mədəniyyət paytaxtı Şuşada ilk tədbir elə mədəniyyət festivalı oldu. Xarı Bülbül. Belə də olmalı idi. Və məhz həmin Xarı Bülbül Mədəniyyət Festivalının Şuşada keçirilməsinin çox vacib məqamları var. İstər mədəniyyət nöqteyi nəzərindən, istər siyasi nöqteyi nəzərindən. Hətta araşdırsaq, həqiqətən də iqtisadi məqamlara da bu festival toxunur. Bu festival barəsində danışmağa niyyətim var və elə ona görə də festivalda iştirak eləmiş Yeni Müsavat Media Qrupun rəhbəri Rauf Arifoğlu ilə real intervyuda danışmaq istəyirəm. Rauf bəy, hər vaxtınız xeyir. Salam əleyküm, xoş gördük. Paxıllıq edirəm sizə. Vallahi mən özüm də özümə paxıllıq edirəm. Elə möhtəşəm, tarixi, rast gəlinməyən bir hadisələrdə iştirak elədiyim üçün özümü proyeksiyalandırsam, o proyeksiya olunmuş Rauf gerçək Raufa da oradan da qibtə eləməlidir. O hadisələrin şahidi olmaq özü böyük bir hadisədir və insan içərisinə sığışdıra bilmir o hissləri. O qədər böyük hisslərdir ki, onu yaşamaq özü üçün bir müəyyən bir zaman lazımdır ki, biləsən ki, nə baş verdi. Hətta təsvirlər, iki gün sərasər təsvirlərə baxdım, iki gün mənim çox xoşuma gəldi. Musiqi nömrələrinin seçilməsi, tərtibat, məhz yerin seçilməsi. Sadəcə olaraq düz deyə suallar hətta artıq çoxdur, amma mənə çox maraqlı olardı orada iştirak eləmiş bir şəxs kimi canlandırasınız. Vizual gördüm, indi audio nöqteyi nəzərdə. Əvvəla, Allah şəhidlərimizə rəhmət etsin, tədbirin təşkilatçısı, ideya babası olan prezident də dəfələrlə vuruladı ki, bu, əziz şəhidlərimizin xatirəsinə həsr olunmuş bir tədbirdir. Və o torpaqların hər məqamında, hər addımında şəhid ruhu hiss olunurdu. Ona görə o qədər yüksək səviyyədə bir his, atmosfer və nəticə var idi. Hər addımda şəhid qanı vardı. Hər tökülən torpaqların, tökülən o qanlar, o torpaqları sanki yenidən dirçəltmişdi. Və bütün sahələr üzrə təşkilatçılıq, məzmun, musiqi nömrələri, sonra ifalardan tutmuş, bax bu görüntülərə qədər. Hamısına qiymət verilsə, hər biri möhtəşəm. Heydər Əliyev fonduna və administrasiyanın əməkdaşlarına təşəkkür edir, təşkilatçılara, mən o görünməz qəhrəmanlara. Qarışqa kimi çalışdılar və çiyinlərinin üzərində o təşkilatçılıq işləri dayandı onların. Təsəvvür edin, Şuşa döyüşdən yeni çıxmış şəhər, infrastruktur zəif, hər şey, amma onların üzərində bir neçə yüz adamı orada rahat şəkildə deməli, həm yerləşdirdilər, həm onların belə deyək, yaşlı sənətçilərimiz var idi, Şuşallar var. Onların nazı ilə necə oynayırdılar, onların səhətindən necə narahat idilər, necə maraqlanan o karifeylərlə. Və Azərbaycan Prezidentinə təşəkkür edirik. Möhtəşəm bir tədbirdir və Şuşanın alınmasından sonra Azərbaycan tarixində ondan sonraki ən böyük hadisələrdən biridir. Prezident çıxışında dedi ki, 44 günlük zəfərin mədəniyyət sahəsində davamıdır. Gerçək bir tərifdir bu. Və Azərbaycan oradaydı, Azərbaycanın bütün xalqları oradaydı. Azərbaycan Şuşa üzərindən məhz məkan olaraq Şuşanı seçərək bütün dünyaya, dosta və düşmənə mesaj verdi. Biz buyuq. Biz çox konfessiyalı, biz çox kulturlu, kültürlü bir xalqıq. Belə yaşamışıq hər zaman, bu cür yaşamışıq. Ermənilər bizə qarşı xəyanət etmədən də belə yaşayırdıq. Bundan sonra da bu cür yaşayacaq və ayaq yeri də qoyulur. Ermənilər də özünü normal aparsa və o xalqlardan biri kimi Azərbaycanı qəbul etsə, onlar da bu mədəniyyətin içərisində həyatlarını davam etdirəcəklər. Biz gedərkən ermənilərin yaşadığı kəndlərdən keçdik. Bir ölkü, vahimə bilirsiniz, 20-dən yuxarı lüks sprinterlə bir kolon irəliyir. Və bunlar hər yerdə sökük, dağıq, əzilmiş ermənilər. Yaşlı, bir qadın belə görünmədi yol boyunca. Həyatlarını davam edirlər. Amma görünən odur ki, o görüntülərin hamısı teatrdır. Niyə? Kişilər müəyyən qədər gətirilib, ailə yoxdur. O mühitdə onlar yaşaya bilmir. Bu cür yaşaya bilməyəcəklər. Bizim əldiyimiz ən böyük qənaət budur.
Bunu devam edebilmezler. Azerbaycan'la bunlar barışmasa, bize biyet etmeseler, bizi kabul etmeseler, orada onların hatta biz elimizi vurmasak yahut biz şey etmesek de orada yaşamaları mümkün değil. Bu da çok muhteşem bir neticelerden biridir. Ve Şuşa'da geçirilen o tedbir ki Azerbaycan iki gün oraya kilitlendi ve iki gün bütün Azerbaycan Şuşalıydı. Benim hariçte Türkiye'de, Özbekistan'da yaşayan dostlarım var. Onlar da Azerbaycan televizyaları üzerinden izleyirdiler. Onlar da hemen gün bütün dostlarımız 13 ve 12 Mayıs'ta herkes Şuşalıydı. Ve bayram günlerine tesadüf etmesi, Ramazan bayramına tesadüf etmesi. Ve en esas demeli, noktelerden biri, mes Ramazan bayram namazının Şuşa Cüme Mescidinde, yukarı Gövher Ağa Mescidinde kılınması fevkalade önemli bir hadisedir. Yani azat olunması Şuşa'nın tamamlandı. Nokta koyuldu. O noktanı Şuşa'nın fatihi koydu. Öz sisteminle, stratejisiyle, dikkati məhz həmin hərbi əhəmiyyətli, mədəni əhəmiyyətli, siyasi əhəmiyyətli o Şuşa şəhərinə verməklə bir neçə ayın içərisində nələri dəyişdirdi. Və bu tədbirlə dünyanın Azərbaycana, Qarabağa baxışını dəyişdirdi. Bizim bu Qarabağı necə sevdiyimizi aylardır dünyaya göstərdi. Ermənilər bizim torpaqları Şuşa daxil işğal etdi. Neylədi? Darmadağın elədi. Biz ne etdik? İşğaldan o torpaqları azad etdik. O daşı divarı bağrımıza bastıq. Sevgiyle ve sevgiyle yoğurduq oranın sementini. Sevgiyle dikdik. Sevgiyle yarattık yeniden. Bütün dünya bunu görür. Ermənilərin əlində olarkən 30 ildə Qarabağ bizim geri aldığımız bir neçə ayın içərisindəki Qarabağ. Buyurun. Vətən kimindir? Sualına artıq heç sualı verməyə gərək yoxdur. Cavab ortadadır. Vətən onu inşa edən, onu torpağı çiçəkləndirən, o xarı bülbülü geri qaytaran yer gəlmişkən, Nigar bəy, xarı bülbülü gözümüzlə gördük. Ermənilərdən sonra ilk dəfə çıxdı orada, gözümüzlə gördük, görüntülədik, çəkdik. İlk dəfə xarı bülbülü cıdır düzündə gördük və məkan olaraq o cıdır düzünün seçilməsi bilirsiniz mi? Necə gözəl bir addım, necə gözəl bir davranışı. Bu, cənab prezidentin jurnalistlərlə deməli təmasıdır. O qədər gözəl bir söhbət oldu, o qədər ekspromt oldu. Yəni, ayaqda tam təsadüf və mükalimə fövqəladə gözəl idi. Azərbaycan jurnalistikasına, Azərbaycan telejurnalistikasına, müharibə dövründə prezidentlə Ali Baş Komandanla bərabər, orduyla bərabər Azərbaycana xidmət göstərmiş insanlara verilən qiymət, dəyər, onları bir-bir tanıması, salamlaşması, yazılarından və yazdıqları janrlardan, yaxud televiziya çıxışlarından, reportajlarından hər hansı bir statlar söyləməsi. Hamıza yaxud baxır. Birinci Qarabağ müharibəsində, məsələn, Mirşahə nə dedi, sən gəlmirsən, sən buraları bilirsən. Yəni, hər şeyi izləyir. Bəzən adam elə gəlir ki, işi həddindən artıq çoxdur. Prezidentin və yəqin biz çox şeylərdən xəbəri yoxdur. Mən bir daha ona əmin oldum, şahid oldum ki, bizimlə bərabər sosial medianı izləyir, bizimlə bərabər bizi izləyir, bizim mediamızı, yazdıqlarımıza baxır, hər halda xidmət ona təqdim edir və özünün də artıq imkanları o cürdür ki, bir telefonla ya bir hər hansı bir iPad ya başqa bir vasitə ilə gündəmi izləmək tamamilə mümkündür. Bu çox xoş bir nəticə idi. Şuşada hər kəs pozitiv idi. Şuşada yani polisten, xüsusi təyinatlılardan tutmuş daşından, divarından, küçəsindən hamısı doğmaydı. Hamısı pozitivlik gəlirdi. Ancaq pozitivlik idi. Qəribə bir ruhani vəziyyət var idi və bunu prezident də bir neçə dəfə çıxışında deyib, orada da təkrar etdi ki, burada atmosfer, Şuşanın atmosferi tamamilə başqadır. Buyurun. Gəldin, getmək olur. Getmək istəmirsən. Biz hətta gün yandırsa belə, mən baxıram gün üstü yanmayın. Günün altında Şuşanın günüydü. Yer gəlmişkən, Şuşanın günü demişkən, orada bir jurnalist həmkarlarımı birinlə bir zarafat elədim. Dedim ki, oturmuşduq o torpağın üstündə, biraz da
dirsəkləndik vətən torpağına. Cıdır dizində. Üzərimizə qarışqa daraşdı. Dedim ki, adamın Şuşa qarışqası olduğu üçün adamın əli gəlmir onu. Əzməyə əli gəlmir. Gel çetini götürüb yerə qoyduq ki, amma Şuşada heç bir canıya toxunmaq olmaz, dəymək olmaz. Yəni bax, bu bizim yaşadığımız hisslərdir. Əriyib qarışmışdıq Şuşaya. Biz orada insan deyildik ki, Şuşanın hansısa bir parçasıydıq. Hansısa bir küçəsiydik ki, yerli salınan və bizdən nələr keçirdi. Hansı hisslər keçirdi bizdən. Və biz orada nələr yaşadıq. Çox böyük sevinçlər, sevinçli hisslərdir təbii ki. Adını qoymağa, ifadə eləməyə də çətin. Hələ sözlər tapırıq. Yeni bir şeylərdir yəni bunlar. Və millət olaraq həm də nə qədər böyük olduğumuzu, güclü olduğumuzu, sistemli olduğumuzu, hər bir işin ötəsindən gələ bildiyimizi və biləcəyimizi göstərdi. Və Şuşada keçirilən Xarıbülbül musiqi festivalı yalnız musiqi festivalı deyildi. Bu siyasi bir addım idi. Bu həm də hərbi bir addım idi. Bu gələcəyə qoyulmuş böyük bir investisiya idi. Bu dünyaya çağırış idi. Bu dünyaya sülh mesajı idi və o deməli festivalın birinci günün axşamı göylərə yüksələn o atəş fəşanlıq 44 günlük zəfərin möhürü idi. Möhürü idi. Biz onu gördük, dostlar gördü, dünya gördü. Düşmən də baxırdı. Düşmən də gördü. Hələ çəkib, fəsasal çəkib. Çəkib, yaydı da, bəli, tamamilə doğrudur. Və öz, hələ öz nəticəsini çıxardı. Hər kəs o qüdrəti gördü. Amma hər kəs o qüdrətdən gələcəyə dair öz payını da götürdü. Biz sevinərək, qürur duyaraq və özümüzü bu yolda hazırlayaraq, dostlar, bizim yanımızda olma qərarını verərək ki, dəyər bunların yanında olmaq. Və dəyər Qarabağa investisiya qoymağa, dəyər Qarabağda toxum əkməyə, sözün bütün mənalarında. Düşmənsə öz nəticəsini gördü ki, bu qüdrətin qarşısında orada dayanmaq mümkün deyil, olmayacaqdır. Yüksək alçaq məsələsində dediniz, hər halda Şuşadan istər Gövhərağa məscidin qabağından, istər aşağıdan qala qapısından baxanda Xankəndini əlvin içi kimi görmək mümkündür. 100% biləm ki, baxmışsınız orada. Baxdıq, çəkdik, yaydıq. YouTube-da mən orada bir görüntü yaydım, 78 min indir gələndə baxdım. Bizim kanalda yayılıbdır. Baxdıq bəli. Və mənə çox maraqlıdır, festival keçən məqamda Şuşadan Xankəndinə baxmaq insanda hansı hissləri yaradır? Bilirsən ki, onlar belə çox belə tamamilə erməninin özdə xas olan bir hisslə yuxarı baxırlar. Atəş fəşanlığı görürlər, bəlkə də festivalın səsi də gəlir ola bilsin onlara. Orada deyilənə görə, Şuşalıların dediyinə görə gedirmiş. Yəni, gedə bilir. O məsafədə gedə bilir. Hava məsafəsi qısadır. Siz oraları bilirsiniz, əzbərə bilirsiniz. Bəyək kadrlara baxanda da bir-bir nöqtə-nöqtə dedi saralardı. Və bax, mənə həmin o hisslər maraqlıdır. Empati qurası olsa ermənilərlə, biraz çətindir, amma quraq. Onlar, yəni, 44 günlük zəfərin son günlərində yaşadıqları hissləri yaşamalıdırlar. Ümitsizlik, köməksizlik və zəiflik. Ki, necə illərdir bunlara aşılayırlar, bunlar böyükdür, bunlar güclüdür, Azərbaycan zəifdir. Yalnız son həftədə başa düşdülər. Son 10 gündə, noyabr başlayandan sonra Müdafiə Nazirliyinin, onların Müdafiə Nazirliyinin bütün yalanları həksib olundu, gerçəklik ortaya çıxdı və bir də gördülər ki, qaçıqlar Gümrüyə, İravana, başqa yerlərə. Özlərini orada buldular. Həmin dönəmi onlar, biz onlara yaşatdıq. Bu dəfə, deməli, dronlarla, bu dəfə bombalarla, təyyarələrlə, başqa vasitələrlə mesaj vermədik. Bu dəfə musiqi və fişənglərlə mesaj verdik ki, biz buyuq, biz buranın sahibiyik, biz böyük. Mən orada bir daha əmin oldum ki, ən qısa müddətdə biz belə bir tədbiri Xankəndində keçirəcəyik. Bir millət üçün 2 il, 3 il heç bir əhəmiyyət kəsb eləmir. Bəlkə ondan da az. Rıqad bəy, keçən bu zaman biz burada oturub, hər hansı bir veriliş aparanda mən sizə qayıdıb desəydim ki, indi gələn bu vaxtı inşallah gedib Şuşada belə bir şeylər eləyər, çəkiliş eləyər, siz də mənə suallar verərsiniz. Ağla batardı. Yox, həqiqətən. Mümkünsüz görünərdi də həm hərbi nöqtəyi nəzərdən, həm siyasi, həm faktoloji nöqtəyi nəzərdən ki, necə yəni? Şuşaya getmək üçün gərək 5-6 rayonu keçəsən axı. Onlar da işğaldadır, necə Şuşa? Həmin şeyi indi mən deyirəm, yəni, arxayınlıqla deyirəm, həm də o Qarabağ Fatihinə və ordumuza, dövlətimizə arxayın olaraq deyil.
Çox qısa müddət ərzində biz Xan kəndindən necə ki oradan reportaj verdik, televiziya olaraq, oradan reportaj verəcək. Çox qısa müddət. Bu dəfə inanmıram. Mən o xətti keçdim, oraları özüm, gözümlə gördüm, çəkdim. İki gün orada yaşadım, oradakı gücümüzü gördüm, oradakı əhvalı gördüm. Elitanın, siyasi elitanın, dövlət elitasının əhvalını gördüm. Və buna əminliklə deyirəm. Ən qısa müddətdə yarım qalmış o torpaqlar tamamilə Azərbaycanın nəzarəti altına keçir. İndi də nəzarət. O sülh məramları mən indi öz aramızda deyirəm, çox geniş yayılmamaq şərtindən. Sülh məramları bizim zabitlər idarə edir. Ola bizim torpaqlar. Onlar da başa düşürlər ki, qonaqdırlar. Və Azərbaycana və onun ordusunun təmsilçisinə, onun polisinin təmsilçisinə tabi olmalıdır. Mən o jestlərdən insan bədən dilindən anlayır ki, orada kim üstündür də? Orada kim ağadır? Bizik ağa. Yəni, heç kim narahat olmasın. Bütün hər şeyi biz həll edirik orada. Tapşırıqları da biz veririk. Və bizim üçün orada çalışırlar onlar. O sülh məramlar. Erməniləri qoruyurlar bəli. Dünya düzəninin indiki konfigurasiyasında erməniləri qorudular. Biz də onları genosid eləmək istəmirdik ki, sadəcə torpaqlarımızı geri almaq istəyirdik və onu mən görəndən sonra, bax, əminliklə hər halda 10-15 nəfər də olsa, inanırsa buna, bu artıq proses deməkdir. Ən qısa zamanda o torpaqların hamısında, özü mümbit gözəl torpaqlardır, hamısında biz əkim biçin edəcəyik və biz də gedib biz də reportajımızı eləyəcəyik. Və bir məqamda dəqiqləşim, mən danışırsa bu dəqiqə çox böyük həqiqətən əminlik və ümid var danışıqda. Mən həqiqətən də ötən ilin bu dövründə sizinlə intervi düz mövzu yadında deyirəm, amma eləmişdim. Orada da Qarabağla bağlı məqamlar var idi. Orada deməli Paşinyan yenicə Qarabağda deməli yallı getmişdi. Və məhz Cıdır düzü, niyə dedim, ora önəmlidir. Cıdır düzündə yallı getmişdi, sonra çaxır içib uzanmışdı orada, görüntülər var idi və Azərbaycan müxalifətindən tutmuş bəziləri də deməli, təbii olaraq tələb edirdi Azərbaycanı, Şuşanı vur, Şuşanı vur, vertolyotunu vur deyə. Vurmağa gərək olmadı, Şuşa tamamilə bizim əlimizdə və biz o yüksəklikdən, o öndürlükdən o mesajları həm də Paşinyana, oradakı quldur rejiminə və bütün dünya ermənizminə verəsi olduq. Mən minnətdaram siz, Rauf bəy. Mən sizə minnətdaram, dəvət. Xoş əhval ruhiyyəni bağışladığınıza görə. Çox gözəl. Yeni Musavat Media Qrupun rəhbəri Rauf Arifoğlu Real intervüda qulağımız idi və Şuşada Xarı Bülbül Festivali ilə bağlı təəssüratlarım bölüşdü. Hələ bu təəssüratlar məndə uzun müddət qalacaq. Salamat qalın, əsas oldu.